Salamun aleyküm dostlar. Bu bizim 46. dersimizdir. Her birinize uğurlar arzu ederim. Ders-ül Aşir 10. ders. Züheyrun ve Hasan. Züheyr ve Hasan. Demeli Neşitani, yani iki nəfər fəal, yani ikisi də fəaldılar, yani cümlədə öz-öz görəcəksiniz. Həmimani, ikisi də dostdurlar bu mənada. Zəkiyani, iki ağıllı, yani ikisi də ağıllıdır. Yefteriqani, ayrılırlar, amma orada inkar eləyir. Lə yefteriqani, yani ayrılmırlar. Sonra yetəəxərani. İkisi də gecikirlər, amma deyəsən orada lə var cümlədə. Burada yetəxərani, burada feildir, yəni ikisi də gecikir. Yəqsiyəni, asi olmaq mənasındadır, yəni ikisi də asi olur cümlədə, amma inşallah ki asi olmaz, burada sadəcə feillər verir. Yüqəsirani, yüqəsirani, yəni qüsur edirlər. Orada da yenə inkardır, yəni qüsur etmirlər. İki nəfərdə bu əni bildirənlər, deməli, əni bildirənlər ikiliyi bildirir dostlar. Və neşitani, həmiməni, zəkiyəni, yeftəriqani və s. Dostlar, belə. Züheyrun və Hasanun tiflani, səğirani və sadiqani və həmimani, tərcümə eləyək. Deyir ki, Züheyr və Hasan iki balaca uşaqdılar. İki balaca oğlan uşaqdılar. Sadiqani, həmimani və dostdurlar. Səmimi dostdurlar. Həmimani, səmimi dost. Sadiqani da, yəni dost o mənada. İki səmimi dostdurlar. Sonra yeskunani fi menzileyni mutecavirayni. Deyir ki, burada deməli mutecavir, qonşu, yanaşı bu mənada işlənir. Yəni yanaşı mənzildə, yanaşı iki mənzildə yeskunani, yəni sakin, yəni yaşayırlar, sakin olublar orada. Aha, burada mütəcəvvir, yəni dediyim yanaşı, yəni bitişik, iki bitişik mənzildə babı mənası da var. Sonra yeləbəni, yeləbəni məğən və yetəbəni məğən və yecəni məğən, deməkdir ki, bir yerdə oynayırlar, bir yerdə yeləbəni oynayırlar və yetəbəni məğən, bir yerdə, birlikdə, deməli. Yəsəbu gedmək, yəsəbəni gedirlər. Bir yerdə gedirlər. Və yecəəni məən, bir yerdə gəlirlər. Və lə yeftəriqani. Deyir, ayrılmırlar əbədən. Və lə yeftəriqani əbədən. Baxın, burada əbədən söz var. Heç vaxt, yəni əbədən, yəni heç vaxt ayrılmırlar. Nə gözəl. Yenəməni məsəən. Fi səqətin vahidətin, deyir ki, axşam saat 1-də yenəməni, yəni yatırlar. Yəştəqizani səbəxən fi səqətin vahidətin, deyir ki, səhər saat 1-də yəştəqizani 1-də oyanırlar. Gec oyanırlar amma. Və yetənəvələni təqaməhümə, deyir ki, öz yeməklərini yiyirlər. Saat neçədə görək. Yetənəvələni təqaməhümə fisəətin vəxidətin, deyir ki, öz humə, yəni ikilikdə, yəni onlar öz yeməyini deməli yeyirlər nə vaxt? 1-də. Onlar öz yeməklərini saat 1-də yeyirlər. 1-də durub, 1-də də yeyirlər. Sonra yethəbəni, görək, səhvə düz gəldim, inşallah düzdür. Yethəbəni iləl mədrəsəti məğən, deyir ki, məktəbə bir yerdə gedirlər. Və yedxuləni qurfətə dərsi məğən.
deməli dərsə, otağa, dərs otağına, qurfətə dərs otağına bir yerdə yedxuləni daxil olurlar. Burada yenə dediyim əni ikiliyi bildirir. Əni ikiliyi bildirir. Sonra o yeclisəni deməli, desəm virus düşüb kompüterimə və o yeclisəni qalə məstəbətin vahidətin deyir ki məstəbətin nədir? Yəni bir stolda bir partada deyir ki bir partada yeclisəni otururlar və hümə tilmizəni nəşitani zəkiyəni lə yətəəxərani ənil mədrəsəti əbədən. Deyir ki, o ikisi, hümə, o ikisi çalışqan, ağıllı, tilmizəni tələbədirlər. O ikisi dərsə lə yətəəxərani gecikmirlər. Heç vaxt dərsə gecikmirlər. Burada əbədən də var. Yəni, heç vaxt dərsə gecikmirlər. Sonra gəlin, istəyirsiniz, biraz rəngi dəyişim. Maraqlı olsun. Bir saniyə. Hə, dostlar. Rəngi dəyişdik. Biraz daha maraqlı olsun. Deməli, Hüvə lə yəqziyəni li müqəllimihimə əmran. Deyir ki, öz müəllimlərinin işinə deməli asi çıxmırlar. Yəni hansısa bir işdə müəllimlərinə asi çıxmırlar. Yəni əmrdə, hansısa bir əmrdə deməli müəllimlərinə asi olmurlar. Və lə yuqsirani fi ədai vacib. Deyir ki, deməli, vacibin yerinə yetirilməsində qüsura yol vermirlər. Və lə yuqsirani fi ədai vacib. Aha, deməli, təmrinu dərsil qaşir. 10-cu dərsin tapşırığı. Əcibən əsilətin ədiyyəti müşafəhətən və kitabətən. Bunu oxumuram, bilirsiniz tərcüməsini. Deyir ki, mən humə. Züheyrun və Həssanun deyir ki, Züheyr və Həssan o ikisi kimdir? Onlar ikisi kimdir? Həl yiskunəni fi mənziləyini mütəbəqidəyini deyir ki, onlar deyir yiskunəni, yəni ikisi bir yerdə, baxın burada fi mənziləyini mütəbəqidəyini, yəni iki ayrı mənzil. Burada bu sözün mənası, dostlar. Deməli, mütəbəqid sözü, dostlar, ayrı deməkdir. Baxın, mütəbəqid ayrı deməkdir. Deyir ki, fi mənziləyini mütəbəqidəyini, iki ayrı mənzildə. Burada da əslində mütəbəqidən idi, sadəcə fi deməli, ön qoşması onu salıb, deməli, yəlik hala. Deyir ki, iki ayrı mənzildə yaşayırlar, soruşur. Və keyfə yəlqəbəni, necə oynayırlar? Və keyfə yəthəbəni, necə gedirlər? Təbii ki, bir yerdə, məan, bir yerdə. Və keyfə yəcəni, necə gəlirlər? Və həl yəftəriqani, ayrılırlarmı? Və həl yəftəriqani, ayrılırlarmı? Və həl Və həl yenəməni və yəstəyqizani fi səqətin vahidətin deyir ki yatırla və yəstəyqizani deyir saat birdə saat birdə mi deməli oyanırlar və yatırlar yəni saat birdə mi bu hadisələr baş verir görsünüz cümlədə oxumuşduq ki saat birdə yatır birdə də durur. Həmin şeyi soruşur. Deyir ki, və həl yənəməni və yəstəqizəni fi səətin vahidətin. Deyir, saat birdə deməli, yatıb birdə də dururlar.
Sonra hel yethebani ilel medreseti ma'an. Renkten hoşum gelmedi. Dir ki hel yethebani ilel medreseti ma'an. Dir ki mektebe bir yerde mi gelirler? Ve hel yeclisani fi gurfeti ders. Dir ki ders otağında. Bu cümlenin ardı da var. Bir saniye. Deyir ki, hel yeclisani fi gurfeti dersi fi mekaneyni mutebaqideyni. İki ayrı şey, mekanı soruşur. Deyir ki, dostlar, ders otağında hemen o cümlede necə idi? Mekaneyni mutebaqideyni. İki ayrı yani mekanda otururlar. Otururlar. Bakın, şimdi o birisi səhifəyə keçim. İki ayrı məkanda fi məkanəyni mütəbəqideyni. İki ayrı məkan. Baxın, burada da yazmışam. İki ayrı məkanda otururlar mı? Həl huma zəkiyyəni neşitani? Deməli. Onlar deməli ağıllı və fəaldırlar mı? Çalışkan fəaldırlar mı? Hel yetəxərani alil medreseti soruşur ki məktəbə gecikirlər mi? Ve hel yüqəssirani fi ədai vacib deyir ki vacibin yerine yetirilməsində qüsura yol verirlər mi? Ve hel yəsiyani əvamira əsatizətihima burada soruşur ki dostlar biraz yaxınlaşdırım. Deyir ki öz deməli öz ustadlarının əsətizətu yani ustadlar deməkdir. Mənası cəmdir, yani müəllimlər. Öz müəllimlərinin əmirlərinə asi çıxırlar mı? Əvamira yani əmirlər. Əmir sözünün cəmi əvamirudur. Burada bu sözü təhsili aldı işlənib. Deməli, öz müəllimlərinin əmirlərinə asi çıxırlar mı? Xeyr, çıxmırlar. Xatib Züheyran və Həsənən və qul ləhuma deyir ki, Züheyrə və Həsənə xitab et. Və qul ləhuma onlar üçün de, onlara de. Züheyrun və Həsənun əntumə tiflənin səğirani. Deyir ki, ey Züheyr və Həsən, siz balaca uşaqlarsınız mı ikiniz? Yok deyirsən elə deyir ki siz beləsiniz. Sual vermiş. Qad ta'allamta ila huna 27 و 400 kelimeten deyir ki sən artıq öyrəndin bura kimi. Bura kimi sən deyir nə qədər söz öyrəndin? 427 kəlmə öyrəndin. Deyir, bura qədər sən deyir 427 kəlmə öyrəndin artıq. Burada qad sözü artıq deməkdir. Artıq sən bu qədər öyrəndin. Sonra lüğət. Nəşitun fəal. Nəşitun fəal. Sonra zəkiyun zəkalı yetəxəru gecikir geri qalır lə yüqəsiru qüsur etmir əbədən heç vaxt həmimun dost yeftəriku ayrılır yaxşı deməli asi olur mütəcavirun qonşu yanaşı bitişik mənası da var mütəcavirun yanı deməli bitişik mənası da var. Ədə on yerinə yetirilmə, əda etmə. Dostlar, görün başqa dərs var mı? Yox, yoxdur. Hər birinizə uğurlar arzu edirəm dostlar. Allah amanında olun.